Akşamlı seyir. Sen vətənlər, son günlər Dərbənddə baş verən hadisələri də dilə gətirmək lazımdır. Çünki Dərbənd qədim Azərbaycan torpağıdır. Orada yaşayanlar etnik Azərbaycanlılardır. Biz onları himayəsiz qoymamalıyıq və xüsusən çətin vaxtlarında biz öz həmvətənlərimizin yanında olmalıyıq. Bir neçə gündür, bir həftəyə yaxındır ki, qədim Azərbaycan şəhəri, bizim şimal qapımız olan Dərbənd şəhərində etnik Azərbaycanlıları sıxışdırırlar. Ora yeni göndərilən mer Azərbaycanlılara məxsus olan məscidi və ətrafındakı torpaqları satmaq üçün hərəzə çıxarılıb. Azərbaycanlılar orada sıxışdırılırlar. Söhbət aborigen Azərbaycanlılardan gedir. Həmin Dərbənd şəhərinin köklü əhalisindən gedir. Hansılar ki, orada əsrlərdir yaşayıblar. Onlar bizim bir parçamız, bir hissəmizdirlər. Niyə onlar haqqında susursuz? Onlar ki, Mübariz Mənsimov kimi sizə iqtisadi bazarda rəqabətli deyirlər. Onlar rəqabət yaratmırlar. Onlar bizim Rusiyada yaşayan köklü, qastrobayter olmayan köklü vətəndaşlarımızdır. Axı, Azərbaycanlılar Dərbənddə yaşadıqca Dərbənd bizim olacaq. Azərbaycanlıların izi Dərbənddə olduqca Azərbaycanın olacaq Dərbənd. Azərbaycanlılar Dərbənddən assimilasiyaya məruz qoyulması ilə yanaşı, fiziki baxımdan sıxışdırılması Azərbaycan xalqının daha bir şəhərini, daha bir parçasını itirməyi deməkdir. Kərkük belə, Mosul belə, Qars İğdır belə, Cənub belə, Rusiyada Dərbənd bu şəkildə. Ermənistanı dövlət olaraq torpaqlarımızda yaradıblar. Bu hökumətin etinasızlığı Azərbaycanlıları məhv edir.